Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyanın Ukraynada hərbi əməliyyatlarının devam etdiyi dövrdə ölkədə dağıntılar və qurbanlarla bağlı yeni-yeni görüntülər yayılır. Bu dəfəki kadrlar Herson vilayətinin Genişis şəhərindəndir. Videoda Azov dənizi üzərindən keçən körpünün bir hissəsinin uçduğu görünür. Onun raket hücumu nəticəsində dağıldığı deyilir. Görüntülərdə dənizin içində batan avtomobillər də əks olunub. Maşınların içərisində insanların olduğu vurğulanıb. Həmin görüntüləri təqdim edirik.